Salam uşaqlar, bugünkü bizim Azərbaycan dili dərsindən olan mövzumuz Tamahkar Ağa ilə Çoban mətninin ikinci hissəsidir. Yəni, biz artıq keçən dərsimizdə Tamahkar Ağa ilə Çoban mövzusu ilə tanış olduq, mətni oxuduq, mətn üzrə iş apardıq, orada olan müxtəlif dil qaydalarını tətbiq elədik. İndi isə gəlin ikinci hissəyə keçid alaq. Uşaqlar, mətni oxuduqdan sonra yadınızdadırsa, orada iki obraz var idi. İki obrazdan biri Tamahkar Ağa idi, digər obraz isə təmiz ürəkli çobandan söhbət gedirdi. Ekranı diqqətlə baxaq. Burada Tamahkar Ağanın nəyin qurbanı olduğu yazılmışdı. Amma yazılışda cümlə şəklində hələ verilməmişdi yazılış. Yazılış yalnız sözlərdən ibarətdir. Gəlin o sözləri ayrı-ayrılıqda oxuyaq, daha sonra isə onu cümləyə çevirək. Tamahının ağa olduğu qurbanı. İndi isə gəlin onu cümlə şəklində göstərək. Ağa tamahının qurbanı oldu. Uşaqlar, görürsünüz, burada söz cümlə verilmişdir və cümlə bir neçə sözdən ibarətdir. Biz lap ikinci sinifdən öyrənmişdik ki, cümlələr sözlərdən və söz birləşmələrdən nə ilə fərqlənirlər. Burada verilmiş cümlə söz və söz birləşmələrindən ibarətdir. Bir daha nəzər salaq. Ağa tamahının qurbanı oldu. Burada, məsələn, ağa söz kimi işlənmişdi. Söz birləşməsi şəklində isə tamahının qurbanı söz birləşməsini nümunə kimi göstərə bilərik. Uşaqlar, indi isə gəlin bəzi nümunələr üzərində daha dəqiq fikirlərimizi izah edək və yeni mövzu ilə tanış olaq. Uşaqlar, gəlin lövhəyə nəzər salaq. Mən lövhədə bir neçə cümlə yazacağım və sonra isə həmin cümlələrin təhlilinə başlayacaq. Birinci cümləmiz belədir. Çox sadə bir cümlə yazacağım. Məsələn, dostlar çayda üzürlər. Gəlin bura diqqət yetirək. Uşaqlar, dostlar çayda üzürlər. Görürsünüz ki, bu cümlə 3 ayrı-ayrı sözdən ibarətdir. Uşaqlar, cümləni sözlər və söz birləşmələri təşkil edir. Cümlənin yaranmasında iştirak edən sözlər və söz birləşmələri cümlənin üzvləri adlanır. Gəlin ayrı-ayrılıqda bu sözlərə suallar verək. Birinci hərəkət bildirən sözdən başlayırıq. Üzürlər. Nə edirlər? Mən həmin suala cavab vermək üçün, yəni daha doğrusu həmin sualı verdikdən sonra o sualı sözün üzərində qeyd eləyəcəm ki, sizin üçün rahat görünsün. Üzürlər. Nə edirlər? Kimlər? Üzürlər. Və yaxud kim üzürlər? Üzür. Dostlar cavabı. Kim sualını yazırıq? Dostlar, harada üzürlər? Uşaqlar, gördüyünüz kimi, bizim cümləmizdə 3 ayrı-ayrılıqda işlənən söz var və hər sözdə bir suala cavab verir. Deməli, bu cümləmizin 3 cümlə üzvü var. Amma uşaqlar, yadınızda saxlayın. Cümlələr təkcə bildiyiniz kimi sözlərdən ibarət olmadığına görə elə cümlə üzvləri də təkcə sözlərdən ibarət olmur. Həmçinin söz birləşmələri də cümlə üzvü şəklində işlənə bilirlər. Uşaqlar, gəlin bu cümləni biraz dəyişək və dəyişilmiş şəkildə yazmağa çalışaq. Məsələn, mən cümləni belə dəyişə bilərəm. Dostlar çay kənarında dincəlirdilər. Gəlin indi onu yazaq. Uşaqlar, indi isə biz bütün bu cümlənin tək-tək cümlə üzvlərinə sual verməyə çalışacaq və sual verdikcə də təbii ki, onun üzərində həmin sualları qeyd eləyəcək. Yenə də bayaq dediyim kimi, az öncə dediyim kimi, birinci hərəkət bildirən sözdən, yəni feildən başlayırıq sual verməyə. Nə edirdilər? Dincəlirdilər. Sualın üzərində yazırıq. Dincəlirdilər. Kim? Dostlar.
Dostlar harada dincəlirdilər? Uşaqlar, görürsünüz ki, burada da mən harada sualı verdim yuxarıdakı kimi. Amma yuxarıda əgər harada cəmi bir sözə cavab verirdisə, hal-hazırda isə harada sualı söz birləşməsi onun cavabı olur. Yəni, çay kənarında söz birləşməsi də cümlə üzvü kimi işlənə bilər. Deməli, uşaqlar, cümlə söz və söz birləşmələrindən ibarətdir və həm söz birləşməsi, həm də sözlər cümlənin üzvü şəklində işlənə bilirlər. Gəlin, başqa cümlələrdən də istifadə edək və fikrimizi daha da yaxşı izah eləməyə çalışaq. Həmin cümlələri mən yazdıqca, siz də özünüz üçün qeydlər aparın. Çünki dərsimiz bitdikdən sonra siz dərslikdəki tapşırıqlara keçid alacaqsınız. Dağlardakı qar yazın ortası əriyir. Gəlin, həmin cümləni burada qeyd edək. Dağlardakı qar yazın ortası əriyir. Uşaqlar, cümləmizi artıq yazdıq. İndi isə gəlin, onun hər cümlə üzvünə ayrı-ayrılıqda qeyd edək və onlara aid sualları yazaq. Birinci başlayacaq hərəkət bildirən sözdən, yəni feildən. Əriyir. Əriyir feilinin sualı necə idi? Nə edir? Əriyir. Uşaqlar, mən nəyə görə həmişə sonuncu, yəni hərəkət bildirən sözdən başlayıram? Çünki belə olduğu təqdirdə cümlənin digər üzvlərinə rahatlıqla sual vermək olur. Ona görə siz də mütləq cümləni təhlil edərkən, onların cümlə üzvünü tapmağa çalışarkən, birinci növbədə hərəkət bildirən sözün sualını verin, hərəkət bildirən sözü müəyyənləşdirin, daha sonra isə digər sözlərə keçid ala bilərsiniz. Nə edir? Əriyir. İndi isə keçirik digər üzvə. Nə əriyir? Təbii ki, qar. Burada qar sözünü yazırıq. Sualında qeyd edirik. Nə? Başqa bir suala keçid alırıq. Qar əriyir. Hansı qar əriyir? Dağlardakı qar əriyir. Dağlardakı sözünü yazırıq. Və yanında sualında qeyd edirik. Hansı? Dağlardakı qar və sonda bizim bir söz birləşməmiz qaldı, yazın ortası. İndi isə həmin söz birləşməsinə sual verməyə çalışırıq. Dağlardakı qar nə zaman əriyir? Yazın ortası. İndi o yazın ortasını mən bu tərəfdə yazacağım ki, siz rahatlıqla görə biləsiniz. Yazın ortası. Və sualını da təbii ki, yanında qeyd edirik. Nə zaman? Yazın ortası. Belə uşaqlar, gördüyünüz kimi biz dağlardakı qar yazın ortası əriyir cümləsindəki sözləri tək-tək yazdıq və onlara aid suallar da yanında qeyd elədik. İndi isə gəlin başqa bir cümləyə nəzər salaq. Bu zaman isə öncə sualları mən qeyd eləyəcəm, daha sonra isə onlara uyğun sözləri tapmağa çalışacağam. Cümləmiz belə olacaq uşaqlar, gəlin cümləmizə nəzər yetirək öncə. Cümləmiz belədir. Şagirdlər İmtahana ciddi hazırlaşırdılar. Mən burada yazacağım ki, sizin üçün daha rahat görünsün. Hazırlaşırdılar. Uşaqlar, indi isə mən bir-bir sualları qeyd edəcəm, daha sonra isə onlara uyğun sözləri yanında yazacağım. Hansı cümlə üzvünün sualını yazırıq? Təbii ki, hərəkətlə bağlı olan cümlə üzvünün sualını yazırıq. Nə edirdilər? Ona uyğun hazırlaşırdılar. İkinci, kim şagirdlər?
Şagirdler, indi isə növbəti sual yazırıq. Nəyə hazırlaşırdılar? Şagirdler imtihana hazırlaşırdılar. Nəyə? İmtihana. Və uşaqlar sonuncu. Uşaqlar imtihana ciddi hazırlaşırdılar. Buradan çıxan yəni, bir dənə ciddi sözümüz qaldı. O sözə veriləcək sual belədir. Necə hazırlaşırdılar? Ciddi hazırlaşırdılar. Yazaq. Beləliklə uşaqlar. Mən artıq bir cümləni də yazdım. Şagirdlər imtihana ciddi hazırlaşırdılar və onlara uyğun öncə sualları, daha sonra isə həmin suallara uyğun cavabları, yəni sözləri yazmağa çalışdım. Nə edirdilər? Hazırlaşırdılar. Kim? Şagirdlər. Nəyə? İmtihana. Necə? Ciddi. Belə uşaqlar, biz bugün öyrəndik. Cümlənin yaranmasında iştirak edən söz və söz birləşmələri əslində cümlənin üzvləridirlər. Və biz o üzvləri tapmaq üçün hər bir üzvə ayrı-ayrılıqda sual verməliyik. Amma uşaqlar, yadınızdan bir daha çıxartmayın, yadınızda saxlayın ki, suallar təkcə sözlərə deyil, həmçinin söz birləşmələrinə də verilə bilər. Yəni, əgər cümlə söz və söz birləşməsindən ibarətdirsə, deməli, sualı da həm sözə, həm də söz birləşməsinə vermək olar. Uşaqlar, dərsimiz bitdikdən sonra isə 168-ci səhifədəki 5-ci, 6-cı və 7-ci çalışmaları etməyi yaddan çıxarmırsınız. Bu qədər uşaqlar, təmizliyə həmişə riayət eləməyə çalışın, tez-tez əllərinizi suyla, sabunla yumağa çalışın, eyni zamanda dezinfeksiya edici maddələrdən də istifadə etməyi unutmayın. Çünki sizin sağlam olmağınız bizim üçün çox vacibdir. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşənə qədər. Əziz balalar, bugün sizinlə öyrəndiklərimizə aid müxtəlif misal və məsələləri yerinə yetirəcəyik. İlk tapşırıqımızın şərti belədir. Qalıqlı bölməni yerinə yetirin, həllin düzgünlüyünü yoxlayın. Uşaqlar, xatırlayırsınızsa, 3-cü sinifin əvvəlində biz sizinlə qalıqlı bölmə mövzusunu keçmişdik. Qalıqlı bölmədə bölmə əməlinin nəticəsi, yəni qismət və qalıq alınır. Qalıqlı bölməni yoxlamaq üçün isə vurma ilə yoxlamaq lazımdır. İndi biz sizinlə bir neçə nümunəni yerinə yetirməklə qalıqlı bölməni xatırlayacağıq. Gəlin birinci misalımıza baxaq. 13/4. Əziz balalar, 13-ün daxilində ən böyük ədədi seçib 4-ə bölməliyik. Bu isə 12-dir. 12-ni 4-ə böldükdə cavab 3 edir. 13-dən 12-ni çıxdıqda isə qalıq 1-ə bərabər olur və misalımızın cavabı belə yazılır. İndi isə gəlin qalıqlı bölməni yoxlayaq. Bunun da bir qaydası var, əziz balalar, yəqin ki, xatırlayırsınız. Qalıqlı bölməni yoxlamaq üçün qisməti bölənə vurub, üzərinə qalığı əlavə etməliyik. Əgər nəticədə bölünəni alırıqsa, deməli, bölmə işini düzgün yerinə yetirmişik. Gəlin, yoxlayaq. Bəli, bu misalda biz 3-ü 4-ə vurub, üzərinə 1 gəlməliyik və nəticədə biz bölünəni aldıq. Deməli, misalımızı düz həll etmişik. Elə isə ikinci misalımıza keçək. 27/5. Uşaqlar, 27-nin içində 5-ə bölünən ən böyük ədəd 25-dir. 25-i 5-ə böldükdə cavab 5, qalığı isə 2-yə bərabərdir. Gəlin, bunun da düzgünlüyünü yoxlayaq. 5-i 5-ə vurub, üzərinə 2 gəlməliyik. Düzdür uşaqlar, nəticədə 27 alırıq. Deməli, misalı düzgün həll etmiş olduq. Növbəti misal 65/8. 65-in də içində 8-ə bölünən ən böyük ədəd 64-dür. 64-ü 8-ə böldükdə qismətdə 8 alırıq. 65-dən 64-ü çıxdıqda isə qalıqda 1 alınır. Gəlin, bunu da yoxlanmasını yerinə yetirək. 8/8, üstəgəl 1, bərabər olur 65-ə. Deməli, biz qalıqlı bölməmizi düzgün yerinə yetirmişik. Uşaqlar, yəqin ki, siz bu qaydanı xatırladınız. Elə isə dərs bitdikdən sonra növbəti sütunları dəftərinizdə yazarsınız. Biz isə keçək növbədəki tapşırıqımıza. Növbəti tapşırıqımızın şərti belədir.
Misalları əvvəlcə mötərizəli, sonra isə mötərizəsiz həll edin. Yəqin ki, xatırlayırsınız, bir neçə dərs bundan öncə biz sizinlə mötərizəli və mötərizəsiz misalların həlli qaydasını öyrənmişdik. Gəlin, kiçik bir xatırlatma edək. Uşaqlar, əgər misalda mötərizə qeyd olunubsa, düzdür, biz birinci mötərizənin daxilindəki ifadənin qiymətini hesablayırıq, daha sonra digər əməlləri yerinə yetiririk. Əgər misalda vurma və ya bölmə varsa, ilk olaraq vurma və bölmə yerinə yetirilir. Daha sonra toplama və çıxma ardıcıl olaraq yerinə yetirilməlidir. İlk misalımız 2 üstə gəl 8, vur 7. Uşaqlar, burada mötərizə görürük. Deməli, birinci mötərizənin daxilini hesablayırıq. 2-nin üzərinə 8 gəldikdə cavab 10 edir. 10-u isə 7-yə vurduqda cavab 70-ə bərabərdir. Digər bir misal, amma bu dəfə mötərizəsiz. Bu zaman 2 üstə gəl 8 vur 7. Mötərizə yoxdur. Bəs birinci hansı əməli yerinə yetirməliyik? Burada toplama və vurma əməlləri görürük. Bəli, dediyimiz kimi birinci vurma əməlini yerinə yetirməliyik. Yəni 8-i 7-yə vururuq. Cavab 56 edir. 2 ilə 56-nı topladıqda isə 58-ə bərabər olur. 11 üstə gəl 4, vur 3. Mötərizə varsa, deməli, mötərizənin içini həll etməliyik. 11-i 4 ilə toplayırıq. Cavab 15-ə bərabərdir. Daha sonra 3-ə vururuq. 15 vur 3 bərabərdir 45. Bəs eyni misal, amma mötərizəsiz. Bu zaman düzdür. Vurmanı yerinə yetirməliyik ilk olaraq. Ona görə 4-ü 1-ci 3-ə vururuq. Cavabda 12 alırıq, daha sonra 11 ilə 12-ni toplayırıq və nəticədə 23 almış olduq. 25 üstə gəl 10, böl 5. Mötərizə var uşaqlar, birinci mötərizənin daxilindəki ifadəni hesablamalıyıq. Yəni 25 ilə 10-u topladıqda cavab 35-ə bərabərdir. 35-i isə 5-ə böldükdə 7 qismətini alırıq. Yenə eyni misal, amma mötərizəsiz. Toplama və bölmə əməlləri var. Birinci bölmə əməli yerinə yetirilməlidir. Yəni 10 böl 5 qismət 2-yə bərabərdir. 25 ilə 2-ni toplayırıq, cəmdə 27 alırıq. 42 böl 7 çıx 4. Mötərizənin 2 yerinə yetirilir. Yəni 7-dən 4 çıxılır, fərqdə 3 alırıq. Daha sonra 42-ni 3-ə bölməliyik. Qismətdə isə 14 alırıq. 42 böl 7, çıx 4. Düzdür, birinci bölmə yerinə yetiriləcək, yəni 42-ni 7-yə böləcəyik. Qismətdə 6 alırıq, 6-dan isə 4-ü çıxdıqda fərqimiz 2-yə bərabərdir. Uşaqlar, növbəti sütunları siz dəftərinizdə asanlıqla artıq yaza biləcəksiniz. Biz isə sıradakı tapşırığa baxaq. Uşaqlar, sıradakı tapşırığımızın şərti belədir. İkinci vurğu, mərtəbə qiymətlərinin cəmi ilə ifadə edin, hasili tapın. Deməli, ikinci vurğu deyirsə, söhbət vurma əməlindən gedir. Birinci vurğu, ikinci vurğu, vurma əməlinin nəticəsi isə afərin hasil adlanır. Biz hasili tapmaq üçün ikinci vurğu mərtəbə qiymətlərinin cəmi şəklində yazacaq. Yəni, 25-i mərtəbə qiymətləri olan 20 və 5-in cəmi kimi göstərməliyik. Misalımız isə belə olur. 3 vur 20 üstə gəl 5. Bu zaman biz 3-ü 20-yə vururuq, hasildə o 60. Daha sonra 3-ü 5-ə vururuq, hasildə 15 alırıq. Daha sonra isə 60 ilə 15-i toplayıb, cavabda 75 alırıq. Növbəti misalımız 4 vur 16. Bu zamanda ikinci vurğu olan 16-nı mərtəbə qiymətlərinin cəmi, yəni 10 və 6 kimi göstərməliyik. 4-ü 10-a vurduqda 40, daha sonra 4-ü 6-ya vurduqda 24, 40 ilə 24-ü topladıqda isə 64 cavabını aldıq. 5 vur 19.
Düzdür uşaqlar, 19-u isə 10, üstəgəl 9 kimi göstərəcəyik. 5-i 10-a, daha sonra isə 5-i 9-a vurub alınan hasilləri toplamalıyıq. Misalımızı isə bu formada yazacaqsınız. Cavabda isə 95 alınır. Uşaqlar, ümid edirəm ki, mənim verdiyim izahat sizə aydın oldu. Əgər elədirsə, artıq siz növbəti sütunları yerinə yetirə bilərsiniz. Sıradakı tapşırıq isə bizi gözləyir. Uşaqlar, mötərzəli ifadələr yazmaqla pulları hesablayın. Bildiyiniz kimi, Azərbaycanın milli pul vahidi manatdır. Kağız pullara isə həm də əskinaz deyirlər. Gördüyünüz kimi, şəkillərdə müxtəlif əskinazlar göstərilmişdir. Birinci qrupda 20 manatlıq və 10 manatlıq əskinaz var. Biz bu qrupdakı pulun məbləğini tapmaq üçün mötərzəli ifadələrdən istifadə etməliyik. Uşaqlar, gördüyünüz kimi 3 dənə 20 manatlıq və 3 dənə 10 manatlıq var. Bunu hesablamaq üçün misalımızı bu formada yazmalısınız. Yəni, 3 vur 20 üstəgəl 10 bərabərdir. 3-ü əvvəlcə 20-yə vururuq. Daha sonra 3-ü 10-a vururuq və alınmış hasilləri topluyuruq. Cavabda 90 alırıq. Deməli, birinci qrupda 90 manat pul var. Bəs ikinci qrupda? İkinci qrupda 5 manatlıq əskinazlar və 50 manatlıq əskinazlar qeyd olunmuşdu. Hərəsindən yenə 3 ədəd verilmişdi. Bu dəfə də tapmaq üçün 3-ü vurmalıyıq. 5 ilə 50-nin cəminə, bəli, 5 ilə 50-ni isə mötərzə daxilində qeyd edəcəyik. Misalımız isə belə olacaq. 3 vur, 5 üstəgəl 50. Bərabərdir, 3 əvvəlcə 5-ə, daha sonra 3-ü 50-yə vurmaq lazımdır. 3-ü 5-ə vurduqda cavabımız 15-ə, 3-ü 50-yə vurduqda isə 150-yə bərabər olur. 15 üstəgəl 150, bərabərdir 165. Deməli, ikinci qrupda da 165 manat pul var. Uşaqlar, üçüncü və dördüncü qruptakı pulları bu qaydadan istifadə etməklə siz özünüz tapmalısınız. Növbəti tapşırıqımız yuvarlaqlaşdırmaya aiddir. Onluqlara qədər yuvarlaqlaşdırmaqla hasili təxmini hesablayın və müqayisə edin. Uşaqlar, onluqlara qədər deyirsə, biz onluğun altından xətt çəkməliyik və baxırıq təkliyə. Əgər təkliyimiz 5, 6, 7, 8 və yaxud da 9 ədədlərindən biri olarsa, bu zaman həmin təklik sıfıra çevrilir, onluq isə bir vahid artır. Burada isə təkliyimiz 7-dir. Deməli, bəli, təklik sıfıra çevriləcək, 4 onluq bir vahid artır, olur 50. 50-ni 5-ə vurduqda 250-yə bərabərdir. İkinci ifadəmizdə isə onluğa qədər yuvarlaqlaşdırdıqda təkliyə baxırıq. Təklik 4-dür. Yəni, təkliyimiz 1, 2, 3 və yaxud da 4 ədədlərindən biri olarsa, bu zaman təklik sıfıra çevrilir, onluq isə olduğu kimi qalır. Yəni, 34-ü onluğa qədər yuvarlaqlaşdıranda cavab 30-a bərabər olur. 30-u isə 6-ya vurduqda 180-idir. Demək, biz 250 ilə 180 ədədini müqayisə edəcəyik. Müqayisə işarəmiz isə böyükdür işarəsi olacaq. Çünki 250 180-dən böyükdür. 23 vur 8. 23-ü onluğa qədər yuvarlaqlaşdıraq. Afərin, 20 olacaq. 20-ni 8-ə vurduqda 160. Daha sonra 87-ni onluğa qədər yuvarlaqlaşdıraq. Yəqin ki, düz qeyd edirsiniz. 90. 90-ı isə 3-ə vurduqda 270 edir. Deməli, biz 160-la 270-i müqayisə etməliyik. Bu zaman isə kiçikdir işarəsi bizə kömək edəcək. Çünki 160 270-dən kiçikdir. 62 ədədini onluğa qədər yuvarlaqlaşdırın. Afərin, 60. 47-ni onluğa qədər yuvarlaqlaşdıranda, yəqin ki, düz deyirsiniz uşaqlar, 50.
60-ı 3-ə vurduqda cavabımız 180-ə bərabərdir. 50-ni isə 3-ə vurduqda cavab 150-dir. 180, 150-dən aferin. Böyükdür uşaqlar. Əziz balalar, bu qaydadan istifadə edərək növbəti sütunu siz yerinə yetirərsiniz. Sıradakı tapşırığımız isə maraqlı bir məsələdir. Gəlin məsələni dinləyək. Nigar, Mədinə və Zümrüd bacıdılar. Nənəsi onlara 70 qəpik, babası isə 80 qəpik pul verdi. Bacılar pulları öz aralarında bərabər böldülər. Hər bacıya neçə qəpik pul düşdü? Uşaqlar, məsələni həll etmək üçün biz ilk növbədə nənə ilə babanın bacılara verdiyi pulu toplamalıyıq. Düzdür, 80 ilə 70-i. Topladıqdan sonra isə 3 bacı arasında bərabər bölməliyik. Deməli, 80 ilə 70-in cəmini 3-ə böləcəyik. Afərin və misalımız isə belə olacaq. 70 üstəgəl 80 böl 3. Mötərzənin daxilindəki ifadənin cavabı 150-yə bərabərdir. 150-ni isə 3-ə böldükdə 50 edir. Demək, hər bacıya 50 qəpik pul düşdü. Afərin, əziz balalar. Bugünkü dərsimiz bu qədər. Ev tapşırığınız isə bu səhifəyə uyğun olan iş dəftərindəki səhifəni yerinə yetirməyinizdir. Özünüzü qoruyun, dərsdən qalmayın. Salam, əziz uşaqlar. Bugünkü mövzumuz dekorativ tətbiqi sənətdir. Dekorativ tətbiqi sənət nədir ümumiyyətlə? Dekorativ tətbiqi sənətin sözün əsası dekor sözündən götürülüb. Dekor, yəni bəzəmək deməkdir. İnsan yaşadıqca ibtidai dövrdən indiyə qədər ətrafını bəzəyir, özünü bəzəyir. Ətrafını nələrlə bəzədiyini gəlin sizlə bir müzakirə edək. Dekorativ tətbiqi sənət ümumiyyətlə nədir? Dekorativ tətbiqi sənət, dulusçuluq, bədii şüşə, zərgərlik, toxuma və bədii tikmə, batika, məsəl üçün batika, kəlağayı deməli, parçanın üstündə şəkil, bədii oyma, ağac, metal, daş, sümük üzərində oyma, xalçaçılıq, zərgərlikdir. Yəni, bu, mən sizə əsas dekorativ sənətin növlərini sadaladım. Bu növlərin bir çoxu Azərbaycanda qədim zamanlardan məşhurdur. Yəni, qadınlar xalça toxuyublar, yəni və onunla ticarət edib kişilər. Kişilər əsasən lahıcı zonasında miskərliklə məşğul olublar, kişilər dulusçuluqla məşğul olublar. Yəni, ekoloji təmiz qida üçün ziyan verməyən qablar düzəldiblər və qadınlar, məsəl üçün, o vaxt işləmirdilər qadınlar, ona görə də vaxtlarının boş vaxtını tikmələrlə məşğul olurdular və toxuyurdular. Uşaqlar, bu günləri biz sizlə kağızdan güllər düzəldəcəyik. Bu gülləri bəzək kimi istifadə edə bilərsiniz. Kağızdan gül düzəltmək üçün uşaqlar bizə nə lazım olacaq? Qırmızı kağız, məsəl üçün gülümüz qırmızı olmamızı istəyirsə. Evdə nə rəngdə kağızınız var, istifadə edə bilərsiniz. Ağ da ola bilər, sarı da ola bilər. Əgər varınızdırsa, bu dartılan kağızdan mən sarı rəngdə götürdüm. Gülün orta hissəsinə istifadə edəcəm. Dairəvi, ola bilər çaşqı olsun. Məndə dairəvi skoçun kartonudur. Qayçı, ruçka və yaxud flomaster. Sadə qələmdə ola bilər və qaynar kli. Qaynar yapışdırıcı istifadə eləmək üçün uşaqlar, sizin valideyniniz yanınızda olmalıdır. Əgər valideyniniz eləyirsinizsə, kağız kliyini istifadə edə bilərsiniz. Kağız yapışqanını istifadə edə bilərsiniz. Deməli, biz götürürük qırmızı kağızımız, gülümüz qırmızı olacaq deyə. Dairəvi bir figuru qoyuruq üstünə. Sonra qələmlə və yaxud flomasterlə, mən də flomasterlə eləyəcəyim ki, siz daha yaxşı görəsiniz.
dairənin üstündən gedəcəm. Siz onu daha aydın görəsiz. Dairəmiz hazır olandan sonra uşaqlar, biz onu kəsirik. Günümüzün ümumi forması dairəvi olduğuna görə uşaqlar, biz dairəvi formada kəsirik. Dairəmiz hazır oldu. Dairəmiz hazır olandan sonra uşaqlar biz onun üzərinə gül şəkli çəkirik. Mən yenə də markerlə çəkəcəm ki, siz onu görəsiniz. Siz çalışın sadə qələmlə çəkin. Yəni mərkəzi hissəsini boş saxlayaraq gülün ləçəklərini çəkirik. İndi sizə göstərəcəm onu. Uşaqlar baxın, bax belə bir gülümüz alındı. Gördüyünüz kimi. Sonra isə bu gülümüzü qayçı ilə kəsməyə başlayırıq. Yəni kənarını. Qayçı ilə kəsəndə uşaqlar qayçını axıracan bağlamayın. Yəni qayçının daxili hissəsi açıq olsun və fikir verin mən necə kəsirəm. Və fırrada əlimizdə kağızımızı, gülümüzü kəsib çıxardırıq. Uşaqlar, deməli güllərimizi kəsdik, hazırladıq. Hər gülümüzə 5 dənə belə ləçək lazım olacaq. Bunu indi bir-birinə yapışdırmamız lazımdır. Siz də kağız kleydirsə ortasından yapışdırırsınız. Mən isə qaynar kleydən istifadə edirəm, vaxtım az olduğuna görə. Və kleylə, deməli, gülün ortasına yapışdırır. Amma gülləri çarpaz yapışdırmağa çalışın. Yəni, üst-üstə yapışdırmayın. Bir ləçək yuxarı tərəfdən biraz sürüşmüş formada olsun. Ləçəklərin biraz yuxarı qaldırıram. İkinci qatın ləçəklərini. Sonra isə üçüncü qatı yapışdırıram. Alt qatını da yapışdıra bilərəm. Əgər ləkəlidirsə gülünüz, onu alta yapışdırın. Görsənməyən olsun, bizə çox da lazım olmasın. Dördüncü qatımı yapışdırıram. Qatlar nə qədər çox olsa, gülünüz o qədər daha canlı görsənəcək. Hər dəfə mən ləçəkləri yuxarı qaldırıram. Və sonuncu ləçəklərimi yapışdırıram uşaqlar. Və bu hissəni isə daha çox qatdalayıram, fikir verdiyiniz kimi. İçəri tərəfə qatdalayıram ləçəklərini. Daha canlı görsənsin. Uşaqlar, mən istərdim ki, bu gülümün ortasına daha gözəl görsənməsi üçün sarı vərəqdən, yəni saçaq düzəldim. Onun üçün bir hissə sarı kağız kəsirəm. Və nazik, çünki dairə hissəsi, yəni gülümüz çox da böyük olmadığına görə belə bir zolaq kəsirəm. Onu qatdalayıram. Qatdalayıram və ondan saçaqlar düzətməyə başlayıram. Saçağı eləyəndə daraq kimi son həddə qədər xahiş edirəm kəsməyin. Əgər uzundursa, biraz güdəldə bilərsiniz və onu belə aralayıram. Əlimdə yığaraq gülümün orta hissəsinə yenə də yapışqan, qaynar yapışqan qoyaraq bu sarı hissəni gülümün ortasına beləcə yapışdırıram. Və artıq gülüm hazırdır. Siz bunu böyük ölçüdə də eləyə bilərsiniz, kiçik ölçüdə də eləyə bilərsiniz. Bu sizin istəyinizdən asılıdır. Əvvəldən hazır elədiyim gülü də sizə göstərirəm uşaqlar. Bunları iki ayrı formada da istifadə eləyə bilərsiniz. Məsəl üçün, bir ip götürə bilərik. İp. Və bunu iki gülün arasına yapışdıra bilərik. İstədiyimiz bir yerdən asa bilərik.
Yəni qaynar yapışqan tez quruyur. Ona görə soyuyan kimi mən bunu istədiyim yerdən asa bilərəm. Yəni bu sizin hər hansı bir bayramınızı gözəlləşdirmək üçün belə gülləri istifadə edə bilərsiniz. Çox sağ olun uşaqlar, həmişə gözəllikdə gələn dərslərimizə qədər.